Salam, müzakirə saatında xoş gördük hər birinizi. Bugün yeni təsis olmuş Azərbaycan Xalq Hərəkatı barədə danışacaq qonağım AK Partinin sədri Tural Abbaslıdır. Tural bəy, xoş gəlmişsiniz. Təşəkkür edirəm, dəvətə görə minnətdarım. Tural bəy, Azərbaycan Xalq Hərəkatı təsis konferansı oldu. Xalqımız üçün qısa da olsa bir məlumat verərdiniz, bilməyənlər var. Çoxları hətta buna belə yanaşır ki, bu Milli Şuranın alternatividir. Bilirsiniz, xalq hərəkatı tərkibində 20-yə yaxın partiyanı birləşdirən, tək partiya yox, həm də siyasi xadimləri birləşdirən, yəni bu siyasi xadimlər Azərbaycan siyasi səhnəsində zamanında böyük rollar oynamış, hətta indi də kifayət qədər nüfuza sahib olan siyasi kimliklərdir. Həmçin partiyalar eyni səviyyədə, yəni Azərbaycan siyasi səhnəsində bu dəqiqə belə deyək, aparıcı qüvvələrdən olan partiyalardır. Bir araya gəldilər və belə deyək də bir yeni hakimiyyətə qarşı yeni bir dirəniş ocağının yaradılması ideyası ətrafında birləşildi və artıq bir aydan artıqdır ki, bu məsələ gündəmdədir. Bu təşəbbüsçü kimi İskəndər Həmidov çıxış elədi. Bütün demək olar ki, Azərbaycanda mövcud olan və siyasi səhnədə mübarizə aparan müxalifət partiyalarının hamısından bir-bir danışıqlar apardı, hamısının qapısına getdi. Biz də indi hərə öz bacardı, sonradan bu prosesə qoşulanlar da hərə öz tövbələrini verdilər və nəticədə ayın 26-cı cəmiyyətə təqdim olundu və kifayət qədər də belə deyim də perspektivli bir hərəkat saymaq olar və yeni bir dirəniş ocağı hakimiyyətə qarşı, bu haqsızlığa qarşı yeni bir dirəniş ocağı hesab eləmək olar. O ki, qaldı ki, məsələn, alternativlik, valla deyir o, hərə özünü, başqasını özü kimi düşünər. Yəni, biz orada da bizim heç bir bəyannaməmizdə, heç bir əsasnaməmizdə elə bir ifadə yoxdur ki, biz bu hərəkatı müxalifətdə lider olmaq üçün və yaxud da ana müxalifət olmaq üçün və yaxud da nə müxalifət olmaq üçün yaradırıq. Biz müxalifət birliyi və müxalifət birliyində ən məntiqi rəqibi hakimiyyətdir. Hə, kim özünü hakimiyyətin partneri hesab eləyir və hərəkatı özünü rəqibi hesab eləyirsə, bu problem onda ya başındadır. Ya deməli, qəbul edir ki, altdan-altdan hakimiyyətlə əlbirdir ki, xalq hərəkatının özünə rəqibi hesab eləyir. Ya da ki, bu nə təfəkkürdür, yəni bizə alternativ, o nə deməkdir? Yəni ki, bəyəm müxalifətçilik inhisardadır, kimsə orada möhür verir, belə de, lisenziya verir ki, bu müxalifət bu yox. Yəni kimsə ifadəyə qapılmasın, yəni kiməsə lisenziya vermək əvəzinə özünə pasport alsın məncə. Dünən İskəndər Həmidovun jurnalist həmkarlarımızdan biri ilə müsahibəsinə baxdım. Orada belə bir ifadə oldu ki, Azərbaycan Xalq Hərəkatı adı Elçibəyin yaratdığı hərəkatın adından götürülüb və legitimlik söhbəti çıxdı ortalığa. Siz mi buna münasibət? Valla bilirsiniz, bu legitimlik söhbətini həmin jurnalist xanım, yəni Sevinc Osman qızı müəyyən edə bilməz. Çünki o jurnalist etikasını da pozdu. Jurnalist tərəfsiz olmalıdır. Heç kim ona demir ki, kəskin suallar vermə. Amma tərəf görsənmə, tərəf keçdi etmə. Eyni sualları tərəfini tutduğu insanlara da verə bilərdi. Baxın, bugün Azərbaycan Xalq Cəbhəsi adına 4-də yaxın partiya var. Klassik Xalq Cəbhəsi, Bütöv Azərbaycan Xalq Cəbhəsi, Razurun Nurullayevin bir Xalq Cəbhəsi var. Yəni, baxın, burada Azərbaycan Xalq Cəbhəsi bizim hərəkatın adını, Azərbaycan Xalq Hərəkatı. Onda biz Azərbaycan xalq sözündən imtina eləyək, hərəkat sözündən imtina eləyək ki, zamanında bu işlər olmuşdu. Yəni, burada bir məntiq yoxdur. Yəni, biz orada Azərbaycan Xalq Cəbhəsi ifadəsi işlətməmişik. Azərbaycan Xalq Hərəkatıdır. Bir. İkinci də ki, eyni sualı həmin Sevinç xanım Milli Şuraya verdi mi? Milli Şuranın indiki rəhbərliyinə verdi mi ki, siz Rəsulzadənin qurduğu Milli Şuranın adını sahiblənməkdə o hüququ kimdən almış, o legitimli hüququnu kimdən? Gültəkin Azbəyliyə verdi mi o sualı ki, kürü daşıyanda mı almışsan, Cəmilə sən niyə verdi mi o sualı və yaxud orada Əli Kərimliyə verdi mi sual? Nə vaxt o sualı onlara da verər? O zaman gələr, hətta belə deyək də bu uyğun olmayan, heç üstə düşməyən cəbhə ara, hərəkət ara, ayrı-ayrı şeylərdir. O sualı verər, biz ona cavab verərik. Bizim kifayət qədər legitimliyimiz də var. Yəni, bugün əslində o hərəkatda əgər bilmək istəyirsə Sevinç xanım, Azərbaycan Xalq Hərəkatında toplaşan insanların zamanında o cəbhəni yaradanların sayı daha çoxdur. Nəinki o Milli Şurada və ya AXCP-də. Yəni, baxın, İskəndər Həmidov oradadır, Rəhim Qaziyev oradadır, Ramiz Tağıyev oradadır, zamanında bunlar hamısı hərəkatın təsisçiləri, yaradıcıları olublar. Mirmahmud Mirəlioğlu oradadır. Yəni ki, bilirsiniz, burada əslində AXCP
AXC, hətta AXC adına əsas iddialı olmalı olan insanlar buradadır. Yəni, illa da bu ad davası döyürsə, yəni Sevinç xanım Azərbaycanda düşünürsə ki, bundan böyük, daha böyük problem yoxdursa, yəni buna da nəzər yetirə bilər istəsə. Tural bəy, nəyə görə insanlar hansı bir təşkilatın, hərəkatın adı barəsində danışırlar? Məqsəd qalır bir kənarda və başlayırlar ancaq onun adı barəsində. Fikri yayındırmaq lazımdır axı. Fikri bilirsiniz, baxın. Mən yenə qeyd elədim. Azərbaycan Xalq Hərəkatı təsis olunub, bəyannaməsi var, yəni görəcək, niyə yaranıb, məqsədi nədir, hədəfləri nədir və bunu açıq cəmiyyətə elan edib, indiyə qədər keçirilən bütün izasları canlı yayımla verilib, yəni açıq efirə verilib. Yəni orada bir kəlmə də biz müxalifət arenasında rəqabət eləyəcəyik, müxalifətçilik uğrunda mübarizə aparacağıq deyilmir və burada hədəf hakimiyyət seçilir. Yəqin kimlərsə düşünür ki, onların bazarı, sözün həqiqi mənasında bazarı ölür. Yəni, bunlar, məsələn, Azərbaycanda bunlardan başqa kimsə bir güc mərkəzi olsa, bunlar Avropadan qrant ala bilməyəcək, bunlar qrant alanlara, necə deyərlər, referans verə bilməyəcək, bu müxalifətdir, bu deyil, və yaxud daxildə alver eləyə bilməyəcək, və yaxud insanlardan pul toplaya bilməyəcək. Yəni, bunun başqa izahı yoxdur, axı məntiqinin. Çünki mən əgər döyüşürəmsə, kimdənsə, mübarizə aparımsa, birdən bir mənə əlavə bir dəstək də gəlir, iki cəhpə biz oluruq, bir cəhpə olur və vuruşur. Bura mən sevinərəm də, əksinə, yəni məntiqlə sevinməliyəm ki, müxalif dairə genişlənir, böyüyür, güclənir. Mən qısqancılıq eləyirəmsə və bunu qaralamağa çalışıramsa, deməli, burada art niyyət var. Art niyyət də nədir? Dediyim kimidir. Odur ki, bilirsiniz, hərə özünün içi kimi bilir qıraqdakılar, yenə qeyd edirəm. Mən, məsəl üçün, sabah istəyir 10 dənə müxalif birlik yaransın, filan yaransın, Allah yollarını açıq eləsin. Yəni, o həmin prosesdə belə deyək, dəllallıq eləmədikcə, həmin prosesdə prosesi yox, özünü düşünmədikcə, buyursun yollar açıqdır. Yəni, tək bu hakimiyyəti kənarlaşdıraq və xalq, belə deyək, hakimiyyət xalqa qayıtsın, ədalətli seçki olsun, onda kim gücü nədir, kimin qüdrəti nədir bilinəcək. Ümumiyyətlə, adını çəkdiyiniz o insanlara, partiyalara dəvət göndərdinizmi və ümumiyyətlə, kimlər kənarda qaldı, iştirak etmək istəmədi burada? Bəy, bilirsiniz, hamısına dəvət gedib, hamısından söhbət də olunub, yəni özlərinə ənənəvi deyənlərin də hamısına, bugün bizə qarşı, belə deyək, qara piyar təşkil eləməyə çalışanlara da hamısına və onlar təklikdə bu sözü demirlər. Baxın, rəhbərləri görüşür bizim nümayəndə ilə, deyir, bəy, biz orada deyilik, amma təbii ki, biz də sevinirik, uğurlar olsun, müxalif camiyə böyüyür filan. Səhər ikidə bu söhbət olunur, yəni əl sıxılır ki, biz birgə mübarizəni də, gələcəkdə birgə mübarizəni də müzakirə eləyə bilir. Axşam gəlir, oturur, sürücüsü status yazır ki, orada toplaşanlar satqındılar. Yəni, və yaxud da ən yaxın mavini və yaxud ən yaxın adamı status yazır ki, oradakılar hakimiyyətə işləyirlər. Yəni, bu qeyri-səmimilikdir. Yəni, adama deyərlər, rəngivi göstər, rəngivi bəlli elə. Hamıya deyilib, qıraqda qalan özü bilər, öz işidir. Amma burada, hə, məsəl üçün deyək, Pəna Hüseyin, Sərdar Cəlaloğlu və İqbal Ağzadədən söhbət gedə bilər. Onlarla bu məsələdə əvvəldən bir yerdə olunub, bir yerdə proseslər aparılıb. Sadəcə son anda o, belə deyək də, təsisin imzalanma, təsis olunmanın imzalanma günündən bağlı biraz fikir ayrılığı oldu. Ona görə onlar hələlik belə deyək də, dedilər ki, biz özümüz və partiyamız burada sıravi üzv kimi varıq, hərəkatın bütün qərar və tapşırıqlarının icrasında üzərimizə düşən eləyəcək, amma rəhbərlikdə hələlik təmsil olunmuruq. Mən əminəm ki, yaxın gələcəkdə olan özləri də o rəhbərlikdə təmsil olunacaq. Bilmirəm, fikir verdiniz ya yox, həmin elə 26 yanvardakı tədbirdə Sərdar bəy də oradaydı, İqbal bəy də oradaydı, Pənat bəy də sonradan gəlmişdi. Yəni, burada ayrılıqdan filəndən getmir, prosedurlarda bəzi fikir ayrılıqları ola bilər, orada da elə bir, mən düşünürəm ki, qəbahət yoxdur. Yəni, zaten hamı bir yerdədir. Yəni, adi bir sual verilə bilər. Tədbir harada keçirildi ADP-nin qərargahında? Tədbirdə ADP-nin sədrin özü mavinlə iştirak edirdi? Bəli. İqbal Ağzadə özü mavinlə iştirak edirdi? Bəli. Və yaxud da ki, Pənasiyin oradaydı və yaxud da Pənasiyin mətbuatda bu hərəkatla bağlı dəstək bəyanatları, çıxışları da məlumdur. Yəni, burada ayrılıqdan söhbət getmir. Hə, AXCP, Müsavat, Real, bunlar da ümumiyyətlə bir-birlərindən də birləşmirlər, bizlə də birləşmirlər. Onlar da onların seçimi də yolları açıq olsun. Yəni, heç kim məcbur eləmək olmaz axı.
Sosial şəbəkədə belə bir fikir çıxdı qarşıma. Deyirlər ki, siz Qarabağ Komitəsinin üzvü olduğunuza görə bu sual verim. Belə bir fikir yaradım ki, bəli, nəyə görə Milli Şuranın mitinglərinə icazə verilir, ara sıra da olsa icazə verilir, amma müsavatın və yaxud Milli Qarabağ Komitəsinin mitinglərinə icazə verilmir. Səbəb nədir? Bu məsələdə, yenə qeyd edelim, bu məsələdə baxın, biz əgər bizi bugün qaralamağa çalışan bəzi dostlarımız kimi düşünsək, çox uzağa gedən, burada mən mülahizələr verərəm, hətta əsaslandıraram da. Yəni, mən miting təşkilatçısı olmuşam, mitingə müraciət eləmişəm, mitingin adi vətəndaşların, bəlkə də jurnalistlərin sezmədiyi detalları bilirəm ki, o detallarda hakimiyyət nə qədər həssasdır, burada o həssaslığı göstərmədi filan. Yəni, mən burada açaram, tökərəm və əsaslandıraram, heç bir də gəlib əksini mənə sübut eləyənməz. Çünki biz bunu dərimizdə hiss eləmişik. Ancaq mən düşünürəm ki, hakimiyyət belə gedişlərlə müxalifət daxilində zatən zəif olan birliyi də parçalamaq, araya intriqa salmaq, araya söz-söhbət salmaq hədəfi güdür. Yəqin ki, də düz deyidir, çünki düşmənlərini parçalayır, hökum sürür. Amma biz də bu hakimiyyətin bu manevrlarına belə deyək, imkan verməməliyik. Məsəl üçün, lap yaxşı, 12-sinə, ondan qabaq Qarabağ Komitəsi Qarabağ qrupunda miting elan eləyir, icazə vermirlər. Ondan sonra Müsavat Partiyası yanvarın 12-sinə mitingə eyni şuarla, eyni yerə, eyni sahada müraciət edir, icazə vermirlər. 19-na Milli Şura icazə verirlər. Tutalım ki, mən elə də qəbul edirəm, hakimiyyət təxribat edir, aranı vurmaq istəyir. Komitə ilə, Qarabağ Komitəsi, Müsavat, Cəbhə, Hərəkat hamı ilə aranı vurmaq istəyir. Və sən də çıxırsan, çağırış edirsən, hərəkata gəlin, burada siyasi məhbusların söhbətidir, ümumilli məsələdir, bu hamının mitingidir, tribunada hamı dursun, birinə məktub yazırsan, birinlə gizli görüşürsən, birinə zəng edirsən, birinə adam göndərsən və ümumi bir dəstək qazanılır və hamı buna öz mitingi kimi yanaşır və o mitingdə iştirak edir. Sonra da durursan mitingdə deyirsən ki, indi hamı gördü, ana müxalifət kimdir. Sonra da başlayırsan o mitingin yaratdığı siyasi dividendləri öz şəxsinin adına yazmağa və öz şəxsi siyasi dividendlərinə çevirmək. Yəni, bu da səmimilik deyil. Yəni, şəxsən mən o xarakteri bildiyim üçün getməmişdim mitingə. Amma mənim anam getmişdi. Yəni, mənim anam nə həmin o liderə, nə o tribunada duranların heç birinə lider hesab eləmir. Da, tutalım. Amma adi vətəndaş mövqeyi sərgilib. Sən niyə onun əziyyətini öz əyağıva yazırsan ki, bu mənlikdir, bu mənlikdir. Burada bir siyasi bir etiket de olmalı, siyasi qaydalar olmalı deyə düşünürəm. Və bunlar da insanlar qeyd eləyir. İnsanlar, biz bilirsən, bəzən vətəndaşlarımızı çox siyasi savadsız hesab edir. Elə bilir, heç kim heç nəyə görmür, heç kim heç nəyə başa düşmür. Hamı hər şeyi görür, hamı hər şeyi başa düşür. İndi görək, növbəti dəfə mitingə icazə verilsəydi, nə qədər adam gələcəkdir. Bilirsiniz, insanların ümidini qırmaq olmaz. Siyasi məhbusların ailələrinin, siyasi məhbus adından və yaxud da ümumilli məsələlərin adından istifadə edib şəxsi siyasi dividend qazanmaq olar, təbii ki, əziyyətsən, çəkəcəksən, istər-istəməz siyasi dividend qazanmaq. Amma bunu da bu qədər belə deyək də, bu qədər abartılı şəkildə təqdim eləmək də ayıbdır deyə düşünürəm. Yəni, sən burada Mehman Hüseynovla bağlı güya ki, miting eləyirsən, acda aksiyası eləyirsən, Mehman Hüseynov orada dalaşdığı adamdan qucaqlaşır, müraciət edir ki, sizin ədalətinizə sığınıram. Bu da mehmanın işidir. Amma bu işi elə görmək lazımdır ki, sabah belə deyək də, bir prosesi bir adamın üzərinə yükləyəndə, sonra o adamın bu və ya digər addımı prosesin evini yıxır, belini qırır. Yəni, bu məsələlərdə də həssas olmalı tərəfdarı. Ümumiyyətlə, o toxunduğunuz məqama sosial şəbəkədə çox müzakirə olunan bir hadisədir. Bəli. Mehmanla Əli Abdalovun görüşünə necə yanaşdınız? Bəy, bilirsiniz necədir? Baxın, mən özüm siyasi məhbus həyatı yaşamışam, vicdan məhbusu olmuşam və İlham Əliyev və yaxud hakimiyyətə müraciət eləmədən də çıxmışam. Yəni, bunu yenə qeyd edirəm. Bunu biz doqma eləmişik. Əf yazan bitdi, yazmayan qəhrəmandır. Belə bir şey yoxdur. Yəni, məhbəsə düşən, haqsız, hələm, haqsız yerə düşən insanın bir nömrəli işi oradan çıxmaqdır. Yəni, sənin əsas hədəfin oradan çıxmaq olmalıdır. Biz niyə öz dairəmizi daraldırıq? Kim əf yazıb çıxsa bitməlidir filan. Niyə, qardaş, niyə? Onu tutanda bəyəm, o ədalətli idi mi, haqlı idi mi onu, belə deyək də, o tutulması ki, çıxması da haqlı, ədalətli olsun? Yox. Yəni, biz bunu bir çərçivəyə salmışıq, indi özlərinə böyük liderlə deyənlərin sayəsində. İndi də bax, həmin sistemdən hakimiyyət istifadə edir insanları, elə cəmiyyətin gözündə, qəhrəman elədiyimiz insanlar cəmiyyətin gözündə bitirir. İndi biz baxın, qiyasla bayram, hərəsində 10 il 8 ay iş verir. 10 il 8 ay.
İndi biz bu insanlara deyək ki, yox, bax, birdən sən əf yazarsan, çıxarsan, mən sənə avtobusda görəndə belə çəp baxaram, get həyatının 10 ilini orada çürüt. Nə danışsın? Orada çürüməlisən ki, mən sabah təsadüfən sən avtobusda görəndə elə belə gülümsüyümsən. Olmaz axı bu qədər eqoistlik, bu qədər. Mehman Hüseynovun da adam aclıq eləyən günə elan eləmişdi ki, mənim məqsədim mənə qarşı açılan saxta cinayət işinin bağlanmasıdır. Yəni, mən burada ay filan eləyirəm, beş məkan eləyirəm, demokrat filan deməmişdik və o istiqamətdə də işini gördü. İndi biz özümüzlə məhbəsdə olmuşuq, hakimiyyətin təklifləri olur, danışıqlar olur, indi razılaşan olur, razılaşmayan olur. Mehmana da belə təkliflər gəldi, danışdı, ölçdü, bitdi, həyat onundur, tali onundur, kariyera onundur və bu qərara gəldi, bu addım atmaq qərarına gəldi. Ləbbeyk, yəni Allah yoluna açıq eləsin. Bizim, məsələn, mən onun qərarlarını ittiham eləmək fikrim yoxdur. Adam siyasətçi deyil, mənim siyasi liderimdir. Video blogerdir, həvəskar, belə deyək, jurnalistika ilə məşğul olur və özü bilər, Allah yoluna açıq eləsin, tək oradan çıxsın. Yəni, yenə qeyd edirəm, sadəcə o adlar üzərindən istifadə etmək olmaz. Zamanında, məsələn, Ruslan Bəşirli var idi. Narıncı inqilabın simvoluna çevrilmişdi. Bunu düzdə hakimiyyət də o məsələdə biraz dəstək vermişdi. Bütün gün kanallarda Ruslan Bəşirli, Ruslan Bəşirli. Sonra adamı haqsız yerə tutdular, ləkələdilər, güya agent dedilər, məhkəmədə məlum oldu, vergidən yayınma ilə məhkum olunur. Adam 6 il, 9 ay səhv eləmirəmsə yatdı. 6 il, 9 ay nə Əli Kərimli əleyhinə, nə o müxalifətdəki liderlər əleyhinə bir kəlmə ala bilmədilər. Adam gördü ki, adamı bitiriblə, heç adını hallanmır, adam həyatını havayı yerə bitirdi. İndi o çıxdı azadlığa, bir tər həyatını qurub. İndi onu kim ittiham eləyə bilər ki, sən niyə belə elədin? O 6 il 9 ayını kim qaytaracaq ona? Həmin 6 il 9 ayda həmin onun liderlərinin evladları belə olub, yeni evladları. Olmaz axı, bu nişanın nişanını tutulmuş. Yəni, məncə, biraz ədalətli olmaq lazım. Tural bəy, daim müxalifət liderləri və müxalifət partiyaları haqqında səmimi və tənqidi fikirləriniz olub. Belə bir fikriniz var, Arif Hacılı və Əli Kərimli AXCP və müsavatı uçuruma aparır və bir də fikrinizlə diqqətimi çəkdi. Deyirsiniz ki, realı ümumiyyətlə partiya saymıram, çünki onlar özləri bilmir nədirlər. Bu iki fikrə münasibətdir. Yenə qeyd edəyim. Baxın, mən müxalifət daxili təftişlə məşğul olmaq istəmirəm. Zatən bunun qiymətini xalq, seçki, seçicilər və yaxud da vətəndaşlar verir, verəcəklər. Yəni, adi bir nüans deyim. İlqar Məmmədov həbsdə olarkən ona olan ümidləri baxın, indi baxın. Yəni, biz o vaxtı deyə bilmirdik. Çünki insan həbsdədir, nə desən namərdlik çıxır, cavab vermək şəraiti yoxdur, məhbəsdən çıxmalıdır və biz səmimi ortamda mən İlqar Məmmədovu çoxdan tanıyıram. Yenə deyirəm, özü bilər, öz xarakterdir, özü, yəni, maşallah əlini alıb telefonu, özünün karyerasını qurmaqla məşğuldur. Yəni, qurmaq mı, batırmaq mı, onu cəmaat qiymət verər. Amma bilirsiniz, hərdən də bizə qarşı da həddlər aşılandı, sən də söz deməli olursan axı. Yəni, baxın, bizi zamanında Müsavat Partiyasında bizdən Arif Hacılı, Nisa Qəmbəri qoruyanlar bugün onları təhqir edir. Amma heç kim mənim ağzımdan Nisa Qəmbərin Arif Hacılı haqqında təhqir eşitməyib, eşitməyəcək də. Biz tənqidimizi elədik, çalışdıq ki, o tənqidləri bacardığımız qədər o partiyada aradan qaldıraq, nəsə eləyək. Gördük ki, yox, böyük əksəriyyət bu cür düşünür, bu fikirdə. Dedik ki, qardaş, bu yol sizi düz yola aparmır, partiyanı heyf eləyəcəksiniz və belə deyək də, papağımızı götürdük, çıxdı. İndi müsavat, əvvəlki müsavatın harda olduğu, indiki müsavatın harda olduğunu yenə qoy seçicilər, tamaşaçılar, jurnalistlər dəyərləndirsin. Əli Kərimli də ki, bəy, artıq indi perspektivli namizəd ola, yəni neçə prezident seçkilərdə iştirak eləmir, partiyası hansı səviyyədə. İndi yenə deyirəm, ey bəy, Allah yollarını açıq eləsin, amma 25 ildir nəticə yoxdursa fikirləşmək lazımdır ki, biz nəyi düz eləmirik. Hansı birindən soruşsan, deyəcək, biz həmişə düz eləmişik, bizim mübarizəmizin xətti düz olub, biz düz, bəs yaxşı, niyə nəticə yoxdur? Onda öcə cavab verə bilmirlər artıq. Odur ki, bəy, yəni görünən köyə nə bələdçi. Yəni, mən də çox da danışıb onları da təbliğ eləmək niyyətim yoxdur. İndiyə qədər çox eləmişəm təbliğ. Bu qədər özümü təbliğ eləsəydim, yəni 18 yaşından 33-34 yaşında mən ayrıldım. O qədər vaxtda mən bunların adını çəkdiyim qədər öz adımı çəksəydim, indi böyük bir lider idim. Tural bəy, səmimi bir cavab verin mənə. Buyurun bəy. Ümumiyyətlə, haçansa, bütöv müxalifətin bütöv şəkildə birləşməyinə inanırsınız. Çünki sosial şəbəkələrdə
Demək olar ki, heç kim buna inanmır. Xeyr, bəy, bu mümkün deyil, olmayacaq da. Çünki biz müxalifət mücərrət anlayışdır. Müxalifəti təşkil edən insanlardır, xarakterlərdir. Bu insanlar hakimiyyətdə olanda bir araya gələnmədilər, hakimiyyət getdi. Müxalifətdə nəyə görə bir araya? Yəni, baxın, oradan tanqlar gəlir. Tanqlar Gəncədən çıxıb Bakıya çatır. Bunlar burada mübahisə var. Tank yıxacaq hamısını və yaxud da adi bir nümunə. Nə bu ona güzəşdə getdi, nə o buna güzəşdə getdi. Azərbaycan dili bilməyən, Azərbaycan vətəndaşlığı olmayan Rüstəm İbrahimbəyov vahid namizəd oldu. Yəni, bu baxın, bunu görə-görə gəlirik də, biz yenə qeyd edirəm, baxın, mənim dediyimdə nəsə səhv varsa, çıxsınlar desin, nə səhvdir. Qardaş, 2013-cü ildə Cəmil Həsənli mi uğurlu namizəd olardı, Əli Kərimli mi? Cəmil Həsənli mi uğurlu namizəd olardı, İsa Qəmbər mi? Yəni, aydındır da cavab. Bəs niyə bunlar bir-birinə güzəş getmədi? Getdik tarixçi alim, yəni, vaxtında da parlamentdə oturub, kimlərsə tərəfnamə oxuyan birinə mən də vəkilliyini elədim, plakatlarını yapışdırdıq, nə neynədik. Yəni, baxın, bu təfəkkürdə olan insanlar, deyirsiniz, yəni, 40-ından öyrənməyən, deyir, nə vaxt öyrənəcəklər? Artıq hərəsinin 60-a yaxın yaşı var. Yəni, bu inandırıcı deyil. Mən bilirsiniz, nəyin tərəfdarıyam? Sağlam rəqabət olsun, sağlam. Böhtən olmadan, qara yaxma olmadan, belə deyək də, intriq olmadan o rəqabət lideri çıxardacaq. Heç birləşmək də lazımdır. O liderin ətrafında xalq birləşəndən sonra istəyir partiyalar birləşsin, istəyir bir... Paşinyan ətrafında kim birləşdi? Xalq birləşmişdi də. Saakaşvili o zamanda inqilab eləyəndə ətrafında nə qədər müxalif partiyalar? Əsas xalq birləşdi. Yəni, birinci xalq o insan və yaxud da Elçi bəy zamanında gücü nə idi, partiyası var idi və yaxud da böyük bir pulu yox. Yəni, xalqın gücünü yanına almağa çalışmaq lazım. Yəni, mən siyasətçi olaraq bu dəqiqə yanımda ən qədər siyasi liderlərin olmağındansa xalqın olmağını istəyirəm. Yəni, o yöndə işləyirəm. Yəni, o da ki, birlik olacaq, olub da indiyə qədər bizim Azərbaycan bloku da birlik idi. İctimai Palata birlik idi, Milli Şura birlik idi, AXC Müsavat bloku birlik idi, Milli Şura ən sonda böyük birlik idi. Nəticə dəyişmədi axı. Yəni, odur ki, bəy, birlik yox, xalqı cəlb edir, xalqın birliyini təmin eləmək lazım, partiyaların yox. Tom bəy, son günlərin ən gündəmdə olan məsələsi və hətta deyərdim ki, unudulmağa çalışılan məsələsi Məhəmməd Əmin Rəsulzadənin barilyefi barədə olan məsələdir. Üçüncü dəfə vurulan barilyefdə ümumiyyətlə onun fəaliyyəti barədə heç nə yazılmıyor. Cəmiyyət arasında bu qınansa da, rəsmi qurumlar buna demək olar ki, münasibət bildirməyib. Ancaq Novxanı bələdiyyəsinin sədri fikir bildirib. Siz necə düşünürsünüz? Bu qərəzli şəkildə olunmuş bir məsələdir ki, Məhəmməd Əmin Rəsulzadənin fəaliyyəti və hətta deyərdim, özü unudulsun. Bəy, təbii ki, elədir. Çünki hazır ki, siyasi hakimiyyətin özünün siyasi lideri var və siyasi xətti var və özünün siyasi ümummilli lideri var. İndi pis, yaxşı bu onların siyasi kursudur və Məhəmməd Əmin Rəsulzadə o siyasi kursa uyğun deyil. Məsələn, hazır ki, siyasi hakimiyyətin mənəvi siyasi lideri Heydər Əliyev kultudur, Heydər Əliyev şəxsiyyətidir və onun xəttidir, onun ideologiyasıdır və birdən-birə buradan da Rəsulzadə ideologiyası çıxanda, məsələn, artıq toqquşma olur. Yəni, ya Heydər Əliyev ikinci plana keçməlidir, Rəsulzadənin kölgəsində qalmalıdır, ya Rəsulzadə Heydər Əliyevin kölgəsində qalmalıdır. İndi hakimiyyət seçdi odur ki, qoy Rəsulzadə Heydər Əliyevin kölgəsində qalsın. Yəni, bu illərdir belədir. Ancaq bilirsiniz, mən inanmıram ki, orada bir Barayliyevdə Rəsulzadənin adı olsa unudulacaq, olmasa. Baxın, 70 ildə Məhəmməd Əmin Rəsulzadənin adı qəzetlərdə yox idi, kitablarda yox idi, əsərlərdə, bir-iki əsərdə o da senzura ilə mənfobras kimi var idi. Amma 70 il sonra gördünüz, birdən-birə Rəsulzadə adı necə parladı, necə pöhrələndi, Stalin adı yoxa çıxdı, Lenin adı yoxa çıxdı. Yəni, biz tarixi saxtalaşdırmaq olmaz. Bu gün mən inanmıram, heç Rəsulzadənin o Barayliyevin, la bütün tərcüməyə halı yazılsa nə olasıdır, yazılmasa nə olasıdır. Rəsulzadəyə qiyməti xalq verib, verəcək də. Yəni, 21-ci əsrdir, informasiya əsridir, Google-da deyilən mükəmməl bir axtarış portalı var, sosial şəbəkələr var. Yəni, bunu kim deyə gedib Novxanda Rəsulzadənin Barayliyevinə baxan ki, burada nədir? Hamı oturur əlində mobil smartfonlarla yazır Məhəmməd Əmin Rəsulzadə, fotolarından tutmuş hər şey çıxır orada. Yəni, düzdür, amma bu simvol olaraq dövlət bunu yaşatmalıdır, simvol olaraq dövlət bunu
təqdim eləməlidir, nümunə vətəndaşlara nümunə kimi verməlidir. Amma indi reallıq da budur ki, hakimiyyət onu qəbul eləmir. Amma bu o demək deyil ki, Rəsulzadə və yaxud da Elçi bəy kimi adlar olsun, Nəsib bəy Sübbəli, Topçubaşov, Xoyski, Əli bəy Hüseynzadə, Əhməd bəy Oğlu. Yəni bunları unutturmaq mümkün deyil. Yəni deyir, harasını qaşısan onlar fışqıracaq. Dövlətin harasını qaşısan onlar fışqıracaq. Odur ki, boş verin ya, belə bunları inşallah tarix öz qiymətini verəcək deyə düşünürəm. Və son sualım. Bu günlərdə Azərbaycan Xarici İşlər Naziri və Ermənistan Xarici İşlər Nazirlərinin görüşü oldu və orada belə bir nüans oldu ki, belə danışılıb ki, iki ölkənin xalqlarının sülhə hazırlanması. Çoxları bunu Qarabağın uduzulması kimi qeyd edir. Siz necə düşünürsünüz bu? Təbii ki, o ifadənin özü bizə qətiyyən sərf eləyən ifadə deyil. Elə bununla bağlı Qarabağ Komitəsi, yəni bununla deyərkən tək bununla deyil. Sonradan da Prezident İlham Əliyev və Başnazir Nikol Paşinyanın ayaqüstü bir saat yarımlıq bir görüşü olub, ayaqüstü saat yarımlıq görüşü və orada məzmun nədən ibarət olub, bilinmir, məlumat verilmir. Yəni bu proseslərlə bağlı sosial şəbəkələrdə sonra deyəsən artıq Qarabağ hansısa... Ermənistanın ictimai kanalı artıq təbliğata başlayır. Və bizim də bəzi vətəndaşlar, mən filan rayonu verməyə hazıram, mən filan. Yəni, belə bir rəy yaradılmağa güya ki, çalışılır. Mən belə yenə qeyd edirəm, bunların fayda verəcəyinə inanmıram. Çünki dönəm-dönəm bundan da irəli gedilib. Hətta erməni vətəndaşları gətirib burada işə də düzəldildi, vətəndaşlıq da verildi, QHT-lər, müqavilələr imzaladı. Hətta Avropa Şurasında da bizim müharibə əleyhinə bir QHT-lərin topluluğunun imzası var. Bir onu araşdırın, görün, başdakı imza kimindir. Yəni, bunlar var. Amma biz siz vətən 1 milyon qaçqına sən deyə bilməzsən ki, get sülh hazırlan. Nəyin sülhünə? Mən torpağımın, mən bir sizinlə vaxt xalqları sülh hazırlanmağın tərəfdarıyam. Biz müharibəni başladırıq. Qarabağ və ətrafı bütün rayonlar azad olunur. Mehrini alırıq. Belə deyək, o bufer zonasında Ermənistanın daxilinə 30 kilometr daxil oluruq. Təhlükəsizliyimizi təmin edirik. Ondan sonra həmin o bufer zonasında xalqların sülh hazırlanması prosesindən razıyam. Mən hansı xalqın sülh hazırlanması və bunu mən sizə əmin edirəm ki, bu hakimiyyət nə qədər də xalqdan ayrı olsa bunu eləməz. Çünki bugünə qədər Azərbaycanda dəyişən bütün hakimiyyətlər Qarabağ kartı üzərindən dəyişdirilib və ya Qarabağ kartı üzərindən hakimiyyətə gəlib. Yəni, bugünkü hakimiyyət də gözəl bilir ki, Qarabağda bir kəndin belə güzəştə gedilməsi onların hakimiyyətinə minlərlə müxalif partiyanın vura biləcəyi zərbədən daha çox zərbə vura bilər və bir günə gedə bilərlər. Odur ki, mən inanmıram hazırki hakimiyyət hansısa güzəştlər eləyə bilsin. Yəni ki, xalq unutmayıb. Mən də aprel döyüşlərinə qədər o fikirdə idim ki, xalq Qarabağ problemi ikinci, üçüncü, dördüncü belə deyək də sıraya atıblar. Xalqın Qarabağ adlı problemi yoxdur. Amma aprel döyüşləri göstərdi ki, xalqımız Qarabağ məsələsində çox həssasdır. Və siyasi passivliyona olan bir dönəmdə Qarabağ Komitəsinin, Qarabağ mövzusunda mitinginin elə izdihamlı keçməyi də sübut elədi ki, insanlara Qarabağ həssasiyyət nədir. Hətta bugünkü siyasi aktivlik o mitingə borcludur. Yəni, o mitingdən öncəki siyasi tarixə fikir verin, görün, bir siyasi aktivlik var. Yəni, bir jurnalist kimi araşdırma eləyə bilər. O Qarabağın 29 sentyabr, Qarabağ Komitəsinin 29 sentyabr mitingindən öncəki siyasi vəziyyətə, situasiyaya baxın Azərbaycanda və o mitingdən sonra sonrakı siyasi vəziyyətə baxın, siz görəcəksiniz ki, indiki aktivlik nəyə borcludur. O gün də Sevinç xanım deyir ki, bu aktivlikdən istifadə edib. Əzim, o aktivlikdən istifadə edib miting keçirən Əli Kərimli oldu. Biz yox. Yəni, o aktivliyin yaranmasında Əli Kərimli hansı mənada rol olmuş? Qarabağ Komitəsi fəaliyyət göstərdi, miting hazırladı, miting keçirdi, aktivlik yaratdı. Tutam İskəndər Həmidov təşəbbüs göstərdi və əsasən Qarabağ Komitəsindəki insanların fəaliyyətinlə bir birlik modeli üzərində işlənildi. Ardınca Mehman Hüseynovun bu hadisə bir siyasi aktivlik yaratdı və burada miting var. İndi kimin aktivliyindən istifadə elədi, bir onu da araşdırsın, xahiş edirəm. Trabe, təşəkkür edirəm, vaxtarı sağ olun. Mən təşəkkür edirəm, bəy, minnətdaram, dəvət üçün təşəkkür bir daha. Çox sağ olun. Bugünlük bu qədər, əziz tamaşaçılar. Xatırladım ki, bugünkü qonağımız AK Partinin başqanı Tural Abbaslı idi. Sağ olun, salamat qalın.